Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov İskender M raketlerinin Şuşada qalıqlarının tapılması barədə danışıb. APA'nın verdiği məlumata görə Kremlin sözçüsü jurnalistlerin prezident Vladimir Putin'e Ermənistan başnaziri Nikol Paşinyanla görüş öncəsi Azərbaycan tərəfinin İskender M raketinin tapılması ilə bağlı bəyanat haqqında məruzə olunubmu sualına belə cavab verib. Raket haqqında heç nə deyə bilmərəm. Bilmirəm, məlumatım yoxdur. Peskov bugün Putinlə Paşinyanın iki tərəfli gündəmdə duran məsələləri, inteqrasiya proseslərini eləcə də Rusiya, Azərbaycan və Ermənistan liderlərinin birgə üç tərəfli bəyanatlarının həyata keçirilməsini müzakirə edəcəklərini söyləyib. Xatırladaq ki, bundan əvvəl Azərbaycan Respublikası Mina Təmizləmə Agentliyinin operativ qərargah rəisi İdris İsmayılov jurnalistlərə açıqlamasında bildirmişdi ki, agentlik tərəfindən Şuşada aparılan təmizləmə əməliyyatı zamanı martın 15-də iki müxtəlif yerdə raket qalıqları aşkar olunub. O bildirmişdi ki, aparılan tədqiqat zamanı raketin üzərindəki 9M723 indeks kodu yoxlanılıb. Məlum olub ki, bu İskender operativ taktiki raket kompleksindən atılmış raketin qalıqlarıdır. Həmin qalıqlar bir-birindən 780 metr məsafədə aşkarlanıb. Son aparılan araşdırmalar nəticəsində aşkarlananların İskender M raketinin qalıqları olduğu qənaətinə gəlinib. Onun sözlərinə görə hazırda partlayış yerində və ətrafda ilkin tədqiqatlar keçirilməkdədir.